Salam, mən Art Dekor Construction and Designer Xəqan Əhmədov. Keçən dərsimizdə ATW Poly'ni öyrəndik. Bugünkü dərsimizdə yəni öyrəndiklərimizi bir bazı təkmilləşdirək. Dərsimizdə bu günləri bitmap modifiyerini öyrənəcəyik. Bitmap modifiyerini deməli istifadə etmək üçünsə əvvəlcə bir kitab modelləyək. ATW Poly'də öyrəndiklərimizi həm təkmilləşdirək, həm də bitmap modifiyerini anlatmaq üçün mütləq modelləmək lazımdır, sözsüz ki. Alt-W səhnəmi böyüdürəm və səhnəyə bir box çəkirəm. Kitabın qalınlığını, hündürlüyünü və s. təqribi götürəcəyik biz hələ ki. Length, kitab məsəl üçün hardasa 15 santim. Yəni buradan əvvəlcə onu deyim ki, burada customize menüsündən, unit setup'dan, burada santimetr göstərilib. Buradan sistem unit setup'dan baxıram ki, həqiqətən santimetrdir. Bəli, santimetrdir, OK. Və burada santimetr olduğunu görürük, OK eləyirik. Buradan baxıram. Kitabın sözsüz ki, deməli, uzunluğu hardasa olsa, deməli, 15 santim. 15 santimin daha az enidir. Uzunluğu bir dəftəri götürsək, hardasa bir 25 santim götürsək, əgər 25 santim və hündürlüyü də 3 santim deyək. 3 santim. Və Z düyməsinə basaraq tam şəkildə ekranı oturtdura bilirik. Baxın, əgər klaviaturadan və yaxud da buradan bu qutucuğu görürük burada. Zoom Extended deməli Selected yazır. Yəni bütün həmin modeli işarələdikdən sonra səhnəyə tam, yəni ekranı oturtmaq üçün Z düyməsinə və yaxud da həmin qutucuğa basa bilərik. Deməli burada nə edirik? Keçirik bunun modifayına. Əvvəlcə bir segment artıraq. Segmentləri görmək üçün F4 tuşuna basaq. Deməli, buradan bizə lazım olan deməli üst qabıq və alt qabığı ayarlamaqdır. Digərlərin səhifələrini düzəltmək üçünsə, deməli biz əlavə olaraq sonra yenidən editable polinin özündə segment artıracağıq. Bizə lazım olan üst qabıq və alt qabıqdır. Və eyni zamanda bunun kənar qabığı da var. Bunu seçmək üçünsə bu deyil. Bunu deməli ikinci bir üçüncü bir segment artırmalı olduq. Və sağ düyməli ATW Poly-yə keçirəm. Deməli vertexlərimiz işarəliyi və frontdan baxırıq. Left-dən. Əgər frontdan baxanda görmürüksə left-dən baxırıq. Bu şəkildə mouse-un sol düyməsini basıb saxlayaraq seçirik və deməli sola doğru. Baxın, bunu mən necə seçdim? Əvvəlcə Ctrl-Z ilə geri qaytarım. Burada deməli bizim Select and Move var, yəni hərəkət və seçim. Seçdikdən sonra hansı vertexlə işarələnmişsə onları arxaya, qabağa, yuxarı, aşağı və s. hərəkət etdirə bilərik. Bu yəni bəzən ortada çəkiriksə bu şəkildə olmaz. Mütləq oxun üzərinə aparırıq. Sarı əgər xətti alıbsa, sarı xətti alıbsa, ondan sonra seçirik. Əgər sarı xətti alıbsa, dəqiq şəkildə biz sola, sağa çəkə bilərik. Yox, əgər ortadadırsa, o qarışacaq. Yəni, hansı tərəfə çəkdiyimizi dəqiq biləməyəcək. Ctrl-Z ilə geri qaydıram və X oxu üzərində geriyə doğru müəyyən kitaba qalınlıq vermək üçün seçirəm. Sonra, deməli, bu hissələri işarələyirəm. Burada bizdə deməli select and uniform scale var. Yəni seç, böyüt, kiçilt, artır, azalt anlamındadır. Buradan əgər bu şəkildə x oxuna deməli x oxunda çəksəm, dartsam, deməli sağa, sola doğru, əgər y oxunda yuxarı, aşağı doğru. Ctrl-Z ilə geri qaydıram. Bizə lazım olan yuxarı, aşağıdır. Yəni yenidən də y oxunda sarı xəttin almasını gözləyirəm və mouse-un sol oxuna basıb saxlayaraq hərəkət etdirirəm bu şəkildə. Və kitabın müəyyən qalınlığını almış olduq. Gördüyünüz kimi. Baxıram perspektivdən. Bu qabıq hissəni qoymaq üçün. Bəs ağ vərəqlərin olduğu hissəni necə işarələyəcək? Bunun üçün yenidən left-ə qayıdıram. İşarələyirəm. Mənə lazım olan bu hissələrin hamısını işarələyirəm. Ancaq bu hissə hamısı mənə lazım deyil. Yalnız bunları işarələyib segment atacağım. Çünki kitaba müəyyən, bu hissələr müəyyən qədər mali şəkildə gəlir. Bunun üçün deməli biz connect vasitəsilə segment artıracağıq.
Connect vasitəsilə. Connect segment artırmaq üçündür. Düzdür, keçən dərsimdə Edible Poly-də Connect-dən biz istifadə etmədik. Çünki orada anlatsaydım, yəni ki, nə üçün olduğunu bəzən anlamaq çətin olur. Yəni biz bunu gələcəkdə nə kimi istifadə edəcəyik? Beyində belə bir suallar yanar. Biz bunu gələcəkdə nə kimi istifadə edəcəyik? Sırf dərs üzərində izah etdiyi də daha anlayışlı olur. Həm daha yaxşı yadda qalır. Connect-dən istifadə edəcəyik. Deməli, buradan gəl ən yaxşısı deməli ring deyirəm. Buradan ring deyirəm. Bütün paralel olanları seçirəm. Bunu keçən dərsimizdə anlatmışdım. Yəni bu seçdikdən sonra bütün paralel olanları fırladıb görə bilərik ki, bütün paralel olanları seçib və connect deyirəm. Connect bir neçə qat connect deyək. Bu şəkildə 4 dənə bəsdir hələlik bizdə və left-dən yenidən baxaq. Kitabın bu hissəsi müəyyən qədər mailli gəlir. Yəni dairə bir şəkildə gəlir daha doğrusu. Əvvəlcə baxaq görək orta hissə bizə necədir. Yəni bu hissəni işarələsəm, bir balaca içəriyə doğru versəm, bu hissə ilə bu hissəni işarələ bir balaca içəriyə doğru versəm, maillik əldə etmiş olacaq. Perspektivdən baxaq. Bu hissəni ağ rəng verəcəm. Digərləri isə qabıq, kitab qabığının üzü. Bizdə var, onlardan seçmiş olacaq. Eyni zamanda kitabın bu tərəfi də o şəkildə olmalıdır. Frontdan baxıram. Bayaq etdiklərimizi frontda da təkrarlayıram. Bu şəkildə seçirəm. Ancaq bizdə eyni zamanda bu tərəfdə var. Ona görə ikisini də işarələyirəm və scale vasitəsilə özümə doğru çəkirəm. Bir balaca. Yəni bir balaca. Mümkün qədər kiçik seçməyə çalışacağam. Sonradan bu hissəni işarələyirəm. Amma bir söhbət var. Biz seçdiyimizdə kitabın qabıq hissəsi də dağılmış olacaq. Bizə lazımdır ki, kitabın qabıq hissəsi dağılmadan yalnız bu hissəsi Ctrl-Z ilə geri qaydıram. Deməli, bunları alt düyməsi ilə seçimdən çıxarıram. Baxın, əgər seçili idisə, hər iki tərəf görürsünüz, seçilidir bunlar. Bunları seçimdən çıxartmaq üçün mütləq alt düyməsinə basaraq və mouse-un sol düyməsi ilə bu şəkildə seçimdən çıxardıram. Alt düyməsinə basıram, seçimdən çıxardıram. Və yenidən frontdan baxıram. Bu şəkildə görürsünüz, altdakilər qaldı, yəni onları seçmədi. Bu şəkildə seçilmiş oldu. Yaxınlaşdıraq, görürük ki, deməli bu hissəni seçmək üçün seçməmişdən əvvəl ignore backfacing işarələsək, arxa tərəfdəkilər seçilməmiş olmalıdır ki, mütləq seçilməməlidir. Perspektivdən baxaq. Seçildi. Bu poligon üçün daha çox seçmir, amma vertexdə seçir. Alt düyməsi ilə seçimdən çıxardaq. Yenidən frontdan baxaq. Bir balaca maillə almamız lazımdır. Yəni, bu şəkildə hər iki tərəfdən almaq çox çətindir. Mütləq, deməli, tək-tək seçməyimiz məcbur olub, tək-tək seçəcəyik. Başqa yolumuz yoxdur. Bu şəkildə düzəltməli olacaq. Çünki hər iki tərəfdən scale ilə atdıqda müəyyən çox məsafəni həddən artıq böyük atır. Ona görə biz məcburuq ki, bunları əlimizlə düzəldik. Və perspektivdən baxaq. Gördüyümüz kimi, hər iki tərəfdən dairəvi şəkildə aldı. Və kitabın aydındır ki, səhifə hissəsi, yəni bunun bu, daha doğrusu kitabın qatı, birinci qabıq hissəsi, belə deyək, qabıq hissəsi, digər, məsələn, ağ səhifələrinin bir balaca böyük olur. Deməli, poligonla seçirəm. Ctrl-a basaraq qabıq hissəni seçirəm. Bu hissə də bizə lazımdır. Bu hissələri işarələyirəm. Və yaxud da frontdan baxaraq, daha doğrusu left-dən baxırıq. Left-dən baxaraq, əgər bu hissədən sürüşdürərək bura qədər seçsəm, perspektivdən baxırıq ki, bütün buradakılar və buradakılar seçilmiş olacaq. Arxa tərəfin çıxması bizə önəmli deyil. Eyni zamanda left-dən yenidən baxıram. Əgər təkrar Ctrl-a basaraq, bunlar seçimdən çıxmasın deyənə, Ctrl-dan basırıb saxlayıb bu hissəni işarələsəm, digər tərəfdəkilər və eyni zamanda buradakıları da seçsəm, baxın, bütün qabıq hissə seçilmiş oldu və extrude deyəcək. Extrude dediyimizdə müəyyən hündürlük verəcək. Əvvəlcə segmentlərimiz göstərir segmentlərimizi. Müəyyən qalınlıq verdi, ancaq bu düzgün şəkildə vermədi. Bizə lokal şəkildə versək, lokal şəkildə də düzgün vermir. Haydi, məsələn, bunu görmək olur. By polygon deyib, müəyyən qalınlıq verib, yenidən sonra extrude verəcək.
və nə qədər qabaqdadır. Burada 10 santim qabaqda olduğunu göstərir. Sözsüz ki, 10 santim deyil, bir neçə milli qabaqda olur. Bunun üçün isə yazıram bura 0 tam, məyən tam atıram. Yəni 0.5, yəni yarım santim qabaqda olsun istəyirəm. Amma bu da çoxdur. Məsələn, bir neçə millidir. 3 desəm, 2 desəm yetərli olacaq. Çox güman ki. 2 desəm yetərli olacaq. Okey. Yaxınlaşdıra baxa. Görürsəm, kitabın qabıq hissəsi ağ səhifələrindən bir balaca qabaqda olacaq. Bunları işarələyirəm və extrude deyirəm. Bu yaddaşında saxlayıb bunu. Yəni 2 sant, 2 milli verəcək bizə. Yəni ki, nə qədər işləyəcəksə, ta ki ona toxunmasaq, 2 santim 2 milli bizə verəcək. Bu şəkildə düzəltmiş olduq. Və salam. Bu kitabımızı modellədik. Kitabımızı modellədikdən sonra birincisi onu da anladım ki, deməli buradan fayldan əgər save control s göstərir bizə. Save, yəni saxlanıt, yaddaşda saxla düyməsinə bassaq, qabağında qısa yolu göstərilib. Mən həmişə qısa yollardan istifadə edirəm və sizə də onu məsləhət görürəm. Control s-ə basaraq burdan hara deməli yaddaşa hansı, yəni hansı papkaya yaddaşa verəcəyimizi göstərir. Burada deməli faylın adını max formatı verir bizə onsuz da ondan başqa format verməyəcək. Versə bu başqa bir şey, yəni Chrome. Bu yəni deyim, bir rəng kimi və yaxud da bir model kimi istifadə etməyimizi göstərir. Bizə tırda max modelin özü lazımdır. Digər formatda deyil. Deməli file name adını yazırıq. Yazıram kitab. Və rabochi stol, desktop, yəni işçi masasına saxlanıt edirəm və save deyirəm. Yəni yaddaşda verdim idi. Bu bizim yaddaşa düşdü artıq, burada göstərilib ki, yaddaşa düşdü. Deməli, buradan, deməli, bəzi yerlərinin sözsüz ki, bu hissələr ağdır, digər hissələr isə, deməli, rəngli olacaq. Deməli, biz bunu rəngləmək üçün deməli material editordan istifadə edəcəyik. Material editordan istifadə edəcəyik. Deməli, left-dən baxaraq kitabın ağ hissələrini işarələyək. Ağ hissələri işarələdim və baxıram ki, bütün hər tərəf... Bu, əgər bu şəkildə, yəni deməli, eskiz layihə şəklində göstərirsə, yəni daha doğrusu, yəni belə xəttlərlə, CTRL şəklində göstərirsə, F3 düyməsinə basaraq modeli göstərə bilərsiniz, F4 düyməsinə basaraq isə segmentləri göstərə bilərsiniz. Bu şəkildən qarşılaşanda mütləq F3 və F4 düymələrindən istifadə edin. Deməli, bu hissələ işarələdik, yəni ağ hissə, kitabın ağ hissələrini işarələdik və buradan material editoru açdıq. Bunun qısa yolu kitab, deməli, klaviaturadan M düyməsidir. M düyməsinə bastım. Birinci, deməli, burada bir neçə, deməli, bizdə şariklər göstərilib, dairələr. Bunlar rəng anlamında. Hər biri ayrı-ayrı bir rəng verəcək bizə. Bunu istədiyimiz rəngi verə bilərik. Bunu böyüdüb kiçildə də bilirik. Bəzilərində 3-ün 2-yə bu şəkildə olur. Biz sağ düymə vuraraq, 6-nın 4-ə bütün 24 dənə şarik var burada. Bu 24 dənə rəng vermək anlamındadır, amma birindən istənilən qədər istifadə edəcəyik. Bunu sonraki dərsdə anlatacağam. İndi rəng verməyi anladım. Deməli, birinci dərsdə adını yazıram. Kitab, ağ vərəqlər deyirəm buna. Və buradan əgər eklə düyməsini, yəni bu daxil et işarələsəm, həmən isə buna verdiyim rəngi alacaq. Buna vermək isə difuzdan ağ rəng seçirəm. OK deyirəm. Bağladığımda, baxın, poligona toxunmadan buradan bağlayıram, baxıram. Çünki poligona toxunduğumda itmiş olacaq. Deməli, poligonumu seçirəm. Əgər bu hissələr ağ rəngsə, digər hissələri mən seçib kitab qabağı verməliyəm mütləq. Digər hissələr tək-tək seçmək sözü ki, zaman alıcı bir şeydir. Ctrl-Z ilə geri qayıdıram. Bu hissələr hazır ağ hissələr seçilirkən Ctrl-I düyməsinə bassam, yəni Ctrl, klaviaturdan Ctrl-I düyməsi. Ctrl-I deyirik. Ctrl-I düyməsinə basdığımızda
kitabın digər hissələri seçilmiş olacaq. Seçilmiş hissə ilə seçilməmiş hissənin yeri dəyişəcək. Və təkrarla M düyməsinə, yəni material editor üçün təkrarla M düyməsinə bassam, ikinci bir dairə seçək və ekləyək. Demək, daxil etdikdən sonra, rəngi daxil etdikdən sonra kitab, qabıq, qabığı yazaq, adını daxil edək və eklədik. Və buradan diffuzun yanındakı qutucuqdan, gələcəyində biz standartdan vray-dan keçəcəyik və oradan diffuzdan daxil edəcəyik. Ancaq biz vray-ı bilmədiyimiz üçün, yəni vray dərsini bu dəqiqə keçməmişik, ona görə də biz diffuzun yanındakı demək, qutucuqdan, none düyməsindən keçərək bitmap vasitəsilə kompüterin yaddaşına daxil oluruq. Yəni bizdə, məsələn, məndə D diskində yaddaşdadır. D diskinə 3D Max içərisindən sizdə bilmirəm. Yəni o hara daxil etmişsinizsə oradadır. Burada məndə demək teksturlarım var. Kitab teksturlarım var. Bunu internetdən də götürməyəcəm. Məsələn, Google-dan adi book məsəl üçün book texture. Bax burada tekstur yazılıb sözü var. Yəni book texture yazsanız mütləq onun kitab üzlükləri çıxacaq. Burada kitablar var. Yəni, kitab üzvlərini sadəcə book texture yazsanız mütləq Google-da vardır. Hər hansı birini götürək. Məsələn, bunu işarələdim. Open dedim. Düşdü. Göstərmək üçün bunu işarələm. Burada show, pokazat, göstər düyməsinə basıram. Göstərir. Və ekranda çalışın ki, yəni bu qırağa tıklamayasın. Tıkladıqdan sonra, məsələn, poligon itir. Ctrl-Z-nə geri qaytarın. Və ardıca mütləq kitab aydın məsələ ki, düzgün şəkildə oturmadı. Hər tərəfə eyni sorun. Amma mənə lazımdır ki, bu hissə, məsələn, bu hissə isə kitabın qabaq hissəsidir. Bu hissə arxa tərəfidir və bu yan tərəfidir. Bunlar düzgün otursun yerinə. Bunun üçün isə, deməli, modify listindən UVW mapping çağıracaq. Və bunun üçün klaviaturanı U düyməsinə basıram. Özü seçmiş olacaq. UV map deyirəm. Və buradan gizmonu seçirəm. Demək, rotation deyərək və buradan angle shape var, toggle. Bu bizə elə bir ki, biri var, məsələn, modeli fırladırıq, amma bilmirik neçə dərəcə bucaq altında fırlanır. Ctrl-Z-lə geri qaytarıram. Bu isə bizə, məsələn, 5-5 döndərmək imkan verəcək. Bunu seçməyimiz nasıldır? Mən buna sağ düymə deyirəm. Burada bizə göstərir ki, sən deməli 5 dərəcə döndərəsən. Amma biz bunu 20 dərəcə yazsaq, 45 dərəcə yazsaq, o həmən 45 dərəcə dönəcək. 5 dərəcə bizi qane eləyir. Sadəcə üstdən işarələmək lazımdır. Və baxıram. Bu dəqiq 90 dərəcə döndərməyimizə köməkçi olacaq. Topdan baxıram. Yəni üstdən baxıram. Üstdən baxmaq üçün isə T düyməsinə, klaviaturdan T düyməsinə basıram. Yaxınlaşdırıram. Təkrar olaraq gizmoya keçirəm. Və baxıram ki, kitabın bizdə üstdən baxdığımızda aydın məsələn üst qabığı görsənməlidir. Buradan üst qabığını seçmək çox çətindir, amma bir tərəfdən sadəcə, deməli, Y oxunda hərəkət etdirməklə baxırıq ki, kitabın qabaq hissəsi buradır. Deməli, qabıq hissəsi buradır. Bir dəqiqə dəqiqləşdirməyə çalışaq. Bu, onun, deməli, yan tərəfidir. Deməli, bu, onun qabaq tərəfidir. Və kitab tərsinə oturub. Deyəsən, əvvəlcə onu fırladaq biz. Bu hissəni əvvəlcə düzəltdik. Sonra Y oxunda hərəkət etdirək. Bu hərəkətdir, rotationdir, fırlatmaqdır və yədir, böyük üçünə buradan seçirəm mən. Klavidən qısa düymədən istifadə edirəm. Yəni, bura göz gəzdirsəniz, görəcəksiniz. Bu şəkildə kitabın üz hissəsini oturtmağa çalışacağım. Əgər buradan təkrar çıxırsa, scale-lə, yəni bunu ilə, bu şəkildə artırmış olacaq və kitabın, deməli, əsas bu hissəni gəldik. Buranı düzəltdik. Az da olsa düzəldi. Yəni, bunu biraz oturmaq çox çətin olur. Perspektivdən baxaq. Mütləq, o bir hissə seçilmiş. Təkrar çıxıb amma burada belə baxanda. Burada təkrar çıxıb. Ən məsləhəti tək-tək seçib şar eləməkdir. Mən sizə deyim ona, yəni, bu, yox, yəni tərsinə seçmiş oldum mən əksində. Deməli, təkrar buradan gizmoya keçsək. Gizmoya. Bu şəkildə. Aha. Və kitabın üz hissəsini oturtmağa çalışaq. Digərlərini ayrı-ayrı oturaq. Çünki kitab teksturu elədir ki, bunların verdiyi tekstur tam şəkildə oturmur. Yəni, burada qarışdırırlar onlar bir balaca. Deməli, biz bunu
Əslində bir dənəsi olmalıdır burada. Bu şəkildə. Kitabın qabaq hissəsi oturmuş oldu. Yan hissəni oturtmaq üçün isə qabaq hissəni seçimdən çıxarıb digər hissələrini oturtacağıq. Deməli, UV map-ə qayıdıram. Bu hissəni qabaq hissəni düzəltdikdən düzəltmişik. Yəni bu bizi qane edir. Yan hissələri düzəltmək üçün təkrar UV map deyəcəm. Çünki bir bərabər düzəltmək mümkün olmayacaq. UV map üzərində sağ düymə ilə collapse al deyirəm. Və hold yes deyəcəm. Collapse al, yəni geriyə yol yoxdur. Hər şey olduğu kimi yaddaşda qalacaq və geriyə yol olmayacaq. Hold yes deyirəm. Yəni təsdiq edirəm. Və bu kitabın deməli bu hissəsi seçməyimizin bir önəmi yoxdur. Və arxa hissəni əsas düzəltməyə çalışaq. Arxa hissəsi isə kitabın alt tərəfi. Alt tərəfində deməli təkrar UV map deyirəm. UV map deyirəm. Yəni klaviaturun U düyməsinə basdıqdan sonra o bizə daha yaxın tapma imkan verəcək. Və yenidən gizmo deyirəm. Altdan baxmaq üçün klaviaturadan bottom-a, yəni B düyməsinə bassam alt tərəfdən baxmış olacağam. Kitabın alt tərəfindən və fırladıram. Rotation-a istifadə edib fırlatdım və arxa tərəfini seçmiş olacağam. Bax, kitabın arxa tərəfi bax bu hissəsidir. Və onu böyüdərək qısa yolları var. Yəni mən dedim, yəni klaviaturadan mümkün qədər 3D Max-da klaviaturadan istifadə etsək daha tez bir şəkildə modellənmiş olarıq. Qısa yollarını, yəni əgər Facebook səhifəmə yazsanız mən sizə göndərə bilərəm. Onları göndərə bilərəm mütləq sizə. Yəni dostluq göndərin. Həmin onları, yəni istəyin, mən onları mütləq sizə göndərəcəm. Bunda bir problem görmürəm. Əvvəldən deyim ki, bax məsələn select moved bu hərəkət üçün qısa yol W-dur. Klaviaturun W düyməsinə basaraq deməli hərəkət etdirə bilərik. Rotation var, deməli hər fırlatmaq. Bunun qısa yolu R düyməsidir. Daha doğrusu Y düyməsidir. Klaviaturun E tuşuna basaraq deməli biz rotationla fırlada bilərik. Üçüncüsü burada scale var, yəni böyüdüb kiçiltmə. Miqyaslaşdırma anlamında. Bunun qısa yolu R düyməsidir. Demək, buradan təkrar baxaq görə həqiqətən bu kitab düz oturubmu? Baxdığımızda görürük ki, tərsinə oturub. Yəni, bunun yüzünə görə bu hissə burada olmalı idi. Fırladaq. Aha, fırladdıq. Təkrar bottomdan baxaq. Və həmən hissəni ortada da hərəkət etdirərik. Baxın, orta hissəni işarələtsəm, yəni oxda hər iki hissəni götürdük bizə və həmin hissəni gətirib yerinə oturmağa çalışacağıq. Alındı. Yəni, kitab teksturları elədir ki, elə qruplaşdırılıb ki, onları düzəltmək çox çətin olur. Tək-tək işarələyib seçmək. Önəmli olan, buradan mənim bugünkü dərsində anlatmaq istədiyim sadəcə bu deyildi. Bu bizim kitabımız. Deməli, burada anlatmaq istədiyim bugünkü dərsdə bitmap modifiyeri idi. Bitmap modifiyeri buradan geri qayıdıb, yəni biz buradan girmişdik. Yəni, diffuzun qabaqdakı, deməli, none düyməsindən girib kitabın qabıq hissəsini götürmüşdük. Bitmap modifiyeri. Bitmap modifiyeri bizim gələcəkdə, deməli, bax, kitab qabığından kimi istifadə etdiyi, yəni teksturunu götürdü. Yəni, bu tekstur, deməli, dərsimizdir. Əgər gələcəkdə hər hansı bir evi modelləsək və ona dizayn versək, orada məsələn aboy teksturlarımız olacaq, divar kağızlarına istifadə edəcəyik. Bunu mütləq bitmap modifiyerinə istifadə edək, divara vuracaq. Sonra məsələn, hər hansı bir, deməli, məsələn, stol üzərində olan hər hansı bir, məsələn, deyim, stol üzü, məsələn, onun teksturu var, yorğan üzləri var. Məsələn, taxt üzərində istifadə edim yorğan üzləri var. Onların deməli götürəcəyik, məsələn, teksturlarını istifadə edə biləcəyik. Hər hansı dekor üzləri var. Yəni tekstur vasitəsilə mütləq onlardan istifadə edəcəyik. Eləcə də başqa-başqa şeylərdə. Məsələn, əgər telefon, notebook və s. bunların üzərlərində yazılar var. Klaviaturanın məsələn hərfləri var. Bunları işarəmiz mütləq teksturlardan istifadə edir. Yəni, bunun üçün də bizə bitmap modifiyerini bilməmiz
lazımdır. Bilmədən mümkün deyil. Və yaxud da, məsələn, otaqda əgər TV varsa, televizor varsa, onun üzərində mütləq nəsə göstəriksə, yenidən bitmək modifiyinə istifadə etməliyik. Hər hansı birimizə kinonu göstəririksə, məsələn. Yəni, bu çox önəmli bir dərsdir. İnşallah o birisi dərsimizdə isə bul funksiyasını izah edəcəm. Kəsmə, doğrama və s. bu işlə, yəni birinin sahəsindən digərinin sahəsindən çıxma və yaxud da əksinə. Yəni, bugünlük bu qədər. İnşallah o birisi dərsimizdə görüşürüz. Dərslərimizi yenidən Art Decor Construction səhifəsindən və Designer Xəqan Əhmədov səhifəsindən Facebookda izləyə bilərsiniz. Suallarınız olsa yaza bilərsiniz, yorum da yaza bilərsiniz, fikirlərinizi bildirə bilərsiniz. YouTube-dan endirə bilərsiniz videoları. Orada mən 1080-la yüksək keyfiyyətlə videoları ora deməli hamısını daxil eləmişəm YouTube-a. Oradan da izləyə bilərsiniz. Sağ olun, bugünlük bu qədər.